Salam dəyərli futbol sevərlər, ekrana yaxın oturun, son dəqiqə xəbərini sizin nəzərinizə çatdırırıq. Qarabağ komandası yoldaşlıq görüşündə məğlub oldu. Eyni zamanda Neftçi komandası da qələbə qazana bilmədi. Hər iki komandamız 2 top fərqi ilə məğlub oldu. Qarabağ komandası Lice komandası ilə qarşılaşırdı. Avstriyada keçirilən yoldaşlıq görüşündə birinci hissədə hesab açılmadı. İkinci hissədə 74-cü və 80-ci dəqiqədə Lice komandası vurduğu qollarla 2-0'lıq qələbə qazandı. Qeyd edim ki, Qarabağ komandası Lecə komandasını 2020-ci ildə Avropa Liqasının təsnifat mərhələsində 3-0 hesabı ilə məğlub etməyi bacarmışdı. Qeyd edim ki, Qarabağ komandası Lincoln komandasını məğlub edə bilsə, ikinci mərhələdə çox güman ki, rəqibi məhz Rakov komandası olacaq ki, Porsche çempiondur. Rakov və Lecədən daha güclü rəqibdir. Ümid edirəm ki, rəsmi görüşdə qələbə qazanacaq. Bu yoxlama görüşü deyib üzərindən keçirik. FC komandası isə Zeniti birinci hissədə məğlub edirdi. Birinci hissənin sonlarında 40-cı dəqiqəsində daha dəqiq desək, Zenit komandasının qapısına penaltı təyin olundu və FC komandası hesabı açdı. İkinci hissədə isə fərqli bir Zenit komandası gördük. İkinci hissə başlar-başlamaz təzyiq yaradan Zenit komandası ikinci hissədə 3 dəfə fərqlənməyi bacardı və 3-1 hesabı, üzr istəyirəm, 3-1 hesabı ilə Neftçi üzərində qələbə qazandı. Təəssüf ki, hər iki komandamız məğlub oldu. Qarabağ komandası növbəti görüşünü CSKA Sofia komandasına qarşı keçirəcək. Ayın 4-də sizlərə təqdim edəcək həmin oyunu. Həm TikTok hesabımızdan, həm də YouTube hesabımızdan canlı yayında sizlərə təqdim etməyə çalışacağıq. Digər tərəfdən isə Rusiyada keçirilən MassiV turnirində Neftçi komandası ayın 8-də Sırbın Zvezda ilə qarşılaşacaq. Ayın 15-də Fenerbahçe ilə qarşılaşacaq. Ayın 18-də isə Moskvaya yola düşəcək və orada Spartak Moskva ilə yoldaşlıq görüşü keçirəcək. Onda nəzərinizə çatdırım ki, ayın 3-də Qəbələ və Sabah komandaları Qəbələ şəhər stadionunda qarşı-qarşıya gələcəklər. Bu yoxlama görüşünü də sizlərin nəzərinizə çatdırmağa çalışacağıq. Sadəcə İqman Short, İqman və SBS Sport bu 3 kanalımıza abunə olmağı unutmayın. Eyni zamanda videonu bəyənib şərhlər bölümündə fikirlərinizi yazın. Qarabağ komandası Avstriyada bir heçicə əldə etmişdi. Bu da bir məğlubiyyət. Növbəti görüşdə qələbə qazana bilər mi? CSKA Sofia üzərində bu barədə fikirlərinizi yazın. Həmçinin Neftçi Sırbın Zvezda, Neftçi Fenerbahçe və Spartak Moskva Neftçi görüşlərində nə gözlədiyinizi şərhlər bölümündə yazın. Hələlik növbəti videoda görüşəcəyik.